Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. 2 sahil internet televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Gündəmin əsas aktual siyasi mövzuları bugün də müzakirə olunacaq. Təbii ki, tək deyiləm, studiyamıza qonaq var. Milli Məclisin deputatı, siyasi elmlər doktoru professor Elman Nəsirov bugün siyasi baxış verilişinin qonağıdır. Elman müəllim, xoş gördük sizi. Xoş gördük. Xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm. Elman müəllim, vaxtı çox uzatmadan ilk olaraq cənab prezidentin bu yaxınlarda şəhid ailələrinin üzvləri ilə görüşündən və onlara ayrılan deməli müavinətlərin artırılması ilə bağlı imzaladığı fərman haqqında fikirlər bilmək istəyirəm. Bir neçə gündür ki, ölkə mediasında geniş müzakirə olunan məsələlərdən biridir və nəzərə alsaq ki, Azərbaycan bugün müharibə şəraitində yaşayan bir ölkədir. Belə bir ölkədə şəhid ailələrinə verilən dəyər necə qiymətləndirilir tərəfindən? Bəli, tamamilə haqlısınız. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev və eyni zamanda ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyeva yanvar ayının 29-da Prezident sarayında şəhid ailələrlə görüş keçirdi. Hesab edirəm ki, bu görüşün çox böyük həm də simvolik mənası olan bir hadisədir. Belə ki, bu heç kəsə sirr deyildir ki, dövlətimizin, dövlət başçısının yer etdiyi siyasətin mərkəzində Azərbaycan vətəndaşı dayanır, onun sosial rifahı dayanır, onun təhlükəsizliyi dayanır. Bu bütövlükdə bu siyasətimizin, deməli, bizim fəlsəfəsini təşkil edir. Eyni zamanda xüsusi həssas kateqoriyadan olan insanlar var. Bunlar kimlərdir? Bunlar şəhid ailələrdir, bunlar məcburi köçkün və qaçqınlardır, müharibə veteranlardır, müharibə əlilləzdir. Yəni, belə həssas kateqoriyadan olan insanlara Cənab İlham Əliyevin dövlətimizin başında çox böyük deməli, diqqəti və qayğısı var. Və hesab edirəm ki, məhz bu diqqət və qayğının nəticəsində bugünə qədər 265 min məcburi keçkin ev və mənzillə təmin edilib. Söhbət artıq 100-ü ötüb həmin bu kateqoriya insanlar üçün tikilən deməli, şəhərciklərin sayı. Və eyni zamanda elə keçən illəri 5900 məcburi köçkün ailəsinə mənzillər verildi. Və bu illəri artıq 6000-dən daha böyük rəqəmlərdən söhbət gedir ki, mənzillərin verilməsi gözlənilir. Və xüsusilə də mən şəhid ailələrinə Cənab Prezidentin qayğısı üzərində dayanmaq istəyirəm. Bilirsiniz ki, hələ 1997-ci il avqust ayının 2-sinə qədər şəhid olmuş bizim deməli hərbi qulluqçuların vərəsələrinə bilirsiniz ki, onların vərəsələrinə xüsusi vəsaitin ayrılması ilə bağlı Cənab Prezidentin müvafiq qərarı var idi və yeri gəlmiş onu da vurğulayım ki, keçən ilin aprel ayının 11-də ki, prezident seçkiləri oldu və dövlətimizin başçısı Cənab İlham Əliyev əhalimizin, xalqımızın mütləq əksəriyyətinin səsini toplayıb növbətdə və prezident seçildi. Bu prezident seçildikdən cəmsi deməli 8 gün sonra aprel ayının 19-da müvafiq sərəncam imzaladı və bu sərəncam əsasən söhbət deməli təxminən 10 minə yaxın ailədən gedirdi və onlara 11 min manat hər bir şəhid ailəsinə onlara 11 min manat söhbət vərəsədən gedir, ona 11 min manat həmin o vəsaitinin ödənilməsindən gedirdi. Amma hadisələrin gedişatı onu göstərir ki, bu məsələlərdə müəyyən zaman nöqteyi nəzərindən deməli, bu manatın məzənnəsində müəyyən dəyişikliklər var. Yəni, bir az da açıq desək, həmin o vəsaiti alan zaman, vaxtilə həmin vəsaiti alan zaman söhbət gedirdi 50 min manatdan. Bugün söhbət gedirdi 11 min manatdan. Lakin o zamanın 50 min manatı ilə bu zaman 11 min manat arasında çox ciddi fərq var. Yəni, bu nöqteyi nəzərdən onu uyğunlaşdırmadan söhbət gedirdi və məlum oldu ki, deməli, bu məsələlərdə müəyyən uyğunsuzluqlar əmələ gəlib. Və Cənab Prezidentin imzaladığı, bu aprel ayında imzaladığı yeni fərmandan artıq fikir verirsiniz, yəni bu istiqamətdə işlərin əsası qoyuldu və yeri gəlmişkən elə Cənab Prezidentin son fərmanı ilə isə bu sahədə o uyğunsuzluq tamamilə aradan qaldırıldı. Yəni söhbət ondan gedir ki, artıq 10 mini keçdi həmin insanların sayı və artıq yeni təxminən 3000-ə yaxın, 2725 təxminən yeni deməli vərəsələr bu istiqamətdə öz deməli haqqını alacaq və artıq dediyim kimi belə bir addımın atılması nəticə etibarilə ona gətirib çıxartdı ki, bu problem bir dəfəlik həllini tapdı. Müəyyən anlaşılmazlıqlar var idi, müəyyən bu işlərin üzərində deməli addımlar atılırdı ki, bu haqq, ədalət öz yerini tapsın. Lakin sonuncu və həlləyici addımı Cənab Prezident atdı və bununla da bu problem öz həllini tapdı. Və biz
seçicilərimizlə görüşlərimizdə də onlar cənab prezidentin bu addımını çox yüksək qiymətləndirirlər və bu addım növbət dəfə göstərir ki, Azərbaycan prezidenti vətəndaşlarının qayğısına qalır, xüsusilə bu kateqoriyada olan insanların deməli şəhid ailələrinə diqqət əsas məsələlərdən biridir. Və artıq onu deyim ki, bu istiqamətdə dövlətimizin başı 135 milyon manat vəsait ayırıb. Yəni 135 milyon manat vəsait nəticə itibarilə bu kateqoriyada insanların problemin həlli üçün çox mühüm bir addımdır. Həm də bu görüşdə Ali Baş Komandan onu da vurğuladı ki, bəli, biz minlərlə şəhid vermişik. 1 milyondan çox bizim məcburi köçkün və qaçqınımız var. Lakin biz heç bir zaman torpaqlarımızın işğal altında qalması faktı ilə barışmayacağıq. Bunu bir dəfəlik hər kəs bilsin, bunu hesab edəyim ki, cənab prezidentin bu mesajı təkcə məcburi köçkünlərə, qaçqınlara, şəhid ailələrinə deyildi. Bunun ilk növbədə bu mesaj ünvanlanmışdı Ermənistan dövlətinin, onun yeni rəhbərliyinə, ATƏT-in Minsk qrupuna ünvanlanmış bəyanat idi ki, bilsinlər ki, Azərbaycan dövlətinin siyasi iradəsi var, xalqımızın siyasi iradəsi var, biz torpaqlarımızın işğal altında qalmasına barışmayacağıq və heç bir zaman ərazi bütövlüyü məsələsi danışıqların predmeti olmayıb və bundan sonra da olmayacaq. Və nəzərə alsaq ki, ölkəmizdə ümumiyyətlə həyata keçirilən islahatlar, prezidentin şəxsi tərəfindən xüsusilə həyata keçirilən bu işlər təkcə ölkədə deyil, ölkədən kənarda da böyük maraqla və diqqətlə izlənir, xüsusilə ölkələr tərəfindən, işğalçı məlum ölkələr tərəfindən. O zaman atılan addımın həm də işğalçı ölkəyə bir mesaj göndərilməsində şahid olduq. Bəli, bəli və Elman müəllim, ümumiyyətlə ötən il 2018-ci il xeyli sayda işlərlə yada qaldı. Görülmüş islahatlarla əsasına qoyulmuş infrastruktur layihələrinin tamamlanması ilə yadda qaldı və belə deyək, keçən il həm də 2014-2018-ci illəri əhatə edən biz dövlət proqramından, regionların sosial iqtisadi inkişafına bağlı dövlət proqramının icrasının yekununa belə deyək, yekununa imza atdıq. Gəlin ilk olaraq bu proqram çərçivəsində əldə etdiyimiz nailiyyətlərə qısaca nəzər salaq, sonra o birisi dövlət proqramı haqqında danışacağıq. Əvvəl onu qeyd edeyim ki, yazdaqsa hələ 15 il bundan öncə, 2003-cü ildə Cənab İlham Əliyev prezidentliyə namizədini dərdə sürərkən onun seçki platformasının ən mühüm tezislərindən biri oydu ki, əgər xalqımız mənə etimad göstərir, prezident seçərsə, bu halda regionların sosial-iqtisadi inkişafı məsələsində xüsusi diqqət ayıracaq. Əsas prioritet məsələlərin biri olacaq. Və regionlar Bakıdan fərqlənməyəcək. Bəli, və Cənab prezidentin hər zaman sözü ilə əməli üst-üstə düşür və heç qısa zaman ərzində, yəni 2004-cü ildən başlayaraq regionların sosial-iqtisadi inkişafı ilə bağlı dövlət proqramı qəbul edildi. Birinci dövlət proqramı 2004-2008-ci ilə əhatə elədi, sonra ikinci dövlət proqramı. İndi üçüncü dövlət proqramı artıq yekunlaşdı, artıq dördüncü dövlət proqramına start verilir. Və bu deməli dövlət proqramları nəticə itibarilə ona gətirib çıxarıb ki, bugün regionlarımızın sözün həqiqi mənasında siması dəyişib. İlk növbədə gəlin açıq danışaq. Regionda yaşayan insanları, bu kənd əhalisini, rayon əhalisini ən çox narahat eləyən məsələ nə idi? Ən çox narahat eləyən məsələ o idi ki, deyirlər ki, cənab prezident, bizim elektrik, enerjilə təminat məsələlərimizdə ciddi problemlər var. Bu məsələdə bizə köməklik göstərin. Bəzən saatlarla işıqlar olmur. Və cənab prezidentin bu istiqamətdə çox ciddi addımlar imza atdı və bu günləri artıq bunun fəxr hiss edib biz qeyd edirik ki, bizim yeni 31 elektrik stansiyası işə salınıb. 2500 megavatlıq deməli gücündə olan bu elektrik enerji stansiyaları işə salınıb. Yeri gəlmişdən 2004-cü ilə qədər olan sayı 9 idi. İndi 31-i tikilib. Deməli, bu problem öz həllini tapıb. Rayon əhalisi, kənd əhalisi ən çox nə istəyirdi? Deyirdilər ki, bizim deməli, evlərimiz soyuqdur, biz qışda donuruq, meşələr, ağaclar kəsilir, bizim qaz problemimiz var. Və cənab prezident hakimiyyətə gələrkən əhalinin qazla təminatı 51% idi. Bu günlər gəlib çıxıb 95%-ə. Müqayisə üçün deyim ki, məsələn, Balqaristan kimi Avropa İttifaqı dövlətində siz təsəvvür edin ki, həm də NATO ölkəsidir, qazla təminat cəmisi 3%-dir. 97% əhalinin qazla təminatı yoxdur. Cürbəcür süni sular digər vasitələrlə bu problemi həll etmək istəyirlər. Bugün bizdə 95%-dir. İnsanlar ən çox narahat edən məsələ nə idi? Deyirlər ki, bizim içməli su ilə bağlı problemlərimiz var. Və nəticədə 2003-cü ildə cəmsi əhalinin 26% içməli suyun təminatı var idi. Bugün 70%-ə gəlib çatıb. Bu da çox ciddi nailiyyətlərdir. Və eyni zamanda regionlarda fikir verirsiniz,
çox sayılı məktəblər ki, bütövlükdə son 15 il ərzində 3200-dən artıq məktəb tikilib və təmir edilib. 640-dan çox deməli xəstəxana tikilib və təmir edilib. Çox sayılı 40-dan çox bilirsiniz ki, 44 səhv eləmirəmsə alim idman kompleksi tikilib. Və bütün bunlar nəticə itibarilə ona gətirib çıxarıb ki, insanların deməli sosial həyat şəraiti dəyişib. Əmək haqqı 7 dəfə artıb bu 15 il ərzində, pensiyalar 9 dəfə artıb və bizdə inflyasiyanın səviyyəsi 2,3%-dir. Bunlar çox ciddi nailiyyətlərdir və hesab edirəm ki, təsadüfi deyildir ki, Azərbaycanda xüsusilə sahibkarlığın inkişafı ilə bağlı çox mühüm addımlar atılıb və indiyə qədər sahibkarlığa inkişaf fondu çərçivəsində 2 milyard manatdan çox vəsait məhz xırda borsa sahibkarlığı inkişafı məqsədləri üçün işlənib. Təsadüfi deyildir ki, Dünya Bankının Doing Business hesabatında 2006-cı ildə biz 98-ci mövqədə idik. Fikir edin, 2006-cı ildə 98-ci mövqi, amma 2018-ci ildə isə bizim mövqimiz gəlib 25-ci mövqəyə çıxmışıq. Yəni, biznes üçün şəraitin təminatı baxımından Azərbaycan çox ciddi nailiyyətlər imza atıb. Və bunlar hamısı belə bir inam hasil edir ki, həqiqətən də şəhərlə kənd arasındakı fərq artıq aradan qalxır. Təkcə Bakı, deməli, dünyanın ən gözəl şəhəri deyil. Bu günlər həm də bizim bölgələrimiz kökündən dəyişir. Onu bütün, deməli, görünüşü dəyişir, onun siması dəyişir. Bu həm də bizim bölgələrimizdə turizmin inkişafı üçün unikal imkanlar yaradır və təsadüfi deyildir ki, 2018-ci ildə ölkəmizə 2800-dən çox turist gəlib, onların təkcə 800 mindən çox Rusiyadan olan turistlərdir. Bunlar hamısı bütün bu görülən işlərin, atılan addımların və eyni zamanda regionların sosial-iqtisadi inkişafı ilə bağlı dövlət başçının yer etdiyi o məqsəd yönlü siyasətin birbaşa nəticəsidir. Və kifayət qədər uğurlu bir rəqəmlər eşitdik dilinizdən və deyə dedik ki, artıq 4-cü dövlət proqramının icrasına başlanılacaq. İlman müəllim, ümumiyyətlə, necə düşünürsünüz? Qarşıdakı 4 il ərzində, regionların sosial-iqtisadi inkişafı baxımlarında, 5 il ərzində, regionların sosial-iqtisadi inkişafı baxımından hansı sahələr daha çox prioritet götürüləcək? İnfrastruktur sahəsində hələ tamamlanmamış işlər var. Məsələn, bəyəz söylədim ki, qazlaşdırma səviyyəsi 95%, yəni 100% Azərbaycan əhalisi qazdan təmin edilməlidir. Əsas hədəflərdən biri budur. Son 15 il ərzində Cənab Prezidentin yer etdiyi siyasət sahəsində 15 min kilometr yol çəkilib. Onun bir neçə il bundan öncə 40 yol layihəsi var idi ki, ildə təxminən 500, məsələn 2018-ci ildə 600 kəndin kənddə yolların çəkilməsi məsələsi, rayonlarda arası yolların çəkilməsi məsələsi gündəmdə idi və bu istiqamətdə addımlar atıldı. İndi isə əsas hədəflərdən biri odur ki, kənd daxili yolların çəkilməsi, kənd daxili yolların yenidən qurulması əsas hədəflərdən biridir. Bu istiqamətdə işlər, bundan savayı əhalini içməli su ilə təminat məsələsində bundan sonra da işlər davam etdiriləcək. Və regionda əhalinin eyni zamanda sağlamlığının qorunması, təhsilin inkişafı ilə bağlı məsələlər əsas gündəmdə olan məsələlərdir. İdmana xüsusi dövlət qayğısı. Eyni zamanda regionlarda müxtəlif ənənəvi sahələrin inkişafı. Bu pambıqçılıqdır, üzümçülükdür, baramaçılıqdır, kimi taxılçılıqdır. Eyni zamanda kənd təsərrüfatında ət məhsullarının, süd məhsullarının və toyuq məhsullarının inkişaf etdirilməsi, onun səviyyəsinin artırılması, yəni elə bir səviyyənin əldə edilməsi ki, bu nəticə itibarilə təkcə bizim ərzaq təhlükəsizliyimizi təmin etmir. Eyni zamanda bu sahələrin də bir çoxunda Azərbaycan ixracatçı ölkəyə çevrilsin. Biz həm də həmin məhsulları ixrac eləyək və bu əsas hədəflərdən biridir. Demək, ilk növbədə məhz keyfiyyət məsələsi diqqət mərkəzində saxlanmalıdır. Yəni, elə edilməlidir ki, bizim məhsullar, yəni Made in Azərbaycan brendi altında kənd təsərrüfatı məhsulları, regionlarda istehsal olunan məhsullar xarici bazarlarda özü üçün alıcı tapsın. Həm də o rəqabət mühitində özünə yer tuta bilsin. Bu əsas hədəflərdən biridir və növbəti 5 il ərzində bu istiqamətdə çox ciddi işlərin görülməsi planlaşdırılır. Bax, bir öncəki sualımızın cavabında Duik biznes hesabatlarının adına çəkdiniz. Ümumiyyətlə, 2019-cu ildə Cənab Prezidentin beynəlxalq hesabatlar baxımından, yəni iştirak elədiyi Davos İqtisadi Forumunun biz adını çəkəcəyik. Məsələ ondan ibarətdir ki, bax, sadaladığımız bu faktlar təkcə Azərbaycan daxilində cəmiyyətə çatdırılmaq məqsədi daşımır. Eyni zamanda biz nə qədər siyasətimizin, dövlət siyasətinin əsasında vətəndaşın ümumiyyətlə sosial rifahını yaxşılaşdırması məsələsi durursa, bu məsələlər dünya hesabatlarında, beynəlxalq forumların hesabatlarında öz əksini tapır. Bax, bu mənada istərdim fikirlərinizi öyrənək. Heç şübhəsiz, bilirsiniz, bəzən ölkəmizin inkişafı ilə bağlı bu və digər mühüm nəticələri biz özümüz qeyd eləyəndə müəyyən radikal dairələr bizi tənqid etmək istəyirlər və bir çox hallarda onların tənqidi hətta təhqirə çevrilir.
çox təəssüflə bunu qeyd etmək istəyirəm və bu xoşa gəlməz bir tendensiyadır və hesab edirəm ki, bunun da qarşısı alınmalıdır. Xüsusilə də mən onlayn deməli kütləvi informasiya vasitələrində bu səpkili yanaşmalar daha çox geniş yayılıb və saxta profillərlə ağzına gələnləri yazır, dövlətin başçısını təhqir edirlər. Hər bir Azərbaycan vətəndaşını təhqir edirlər. Bu qəbul edilməz məsələdir. Hesab edirəm ki, yəni bu məsələ də diqqət yetirilməli məsələlərdən biridir. Və hesab edirəm ki, ilk növbədə bizim qazandığımız nailiyyətləri beynəlxalq qurumlar, müvafiq deməli reyting təşkilatları qeyd edir və bizim əldə etdiyimiz nəticələri yüksək dəyərləndirirlər. Bilirsiniz ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyev hər il Davos İqtisadi Forumunda iştirak edir. Davos İqtisadi Forumu dünyanın həm iqtisadi, həm də siyasi elitasının toplandığı bir məkandır və bu toplantılarda o dövlətin başçıları və hökumət başçıları iştirak edirlər ki, onların göstərməyə və beynəlxalq deməli, iqtisadi problemlərin həllinə töhfə verməyə imkan və potensial olsun. Azərbaycan bu potensial var. Biz xüsusilə Avropanın enerji təhlükəsində mühüm rol oynayırıq. Həm də Cənab Prezident bu görüşlərdə, bu təmaslarda, çox nəhəng korporasiya rəhbərləri ilə görüşlərində, həm də onu faktlar və arqumentlərlə sübut edir ki, Azərbaycanda bugün qeyri-neft sektorun inkişafı əsas hədəflərdən biridir. Bizim çox geniş kənd təsərrüfatı imkan və potensialımız var, bizim turizm imkanlarımız var, bizim unikal infrastruktur imkanlarımız var. Transit ölkəyik, biz yeganə ölkəyik ki, şərq, qərb, şimal, cənub nəqliyyat dəhlizlərinin hər ikisində biz iştirak edirik və Avrasiyanın biz nəqliyyat qovşağına çevirmişik. Bunlar hamısı çox mühüm məsələlərdir. Ayrı-ayrı dövlətlər var ki, şərq, qərb nəqliyyat dəhlizində iştirak edir. Kimsə şimal, cənubda iştirak edir, biz amma ikisində də iştirak edirik. Bu bizim böyük üstünlüyümüzdür və Cənab Prezident bütün bu bizim malik olduğumuz potensial imkanları göstərir və eyni zamanda qarşı tərəflər Azərbaycanda əmin olurlar ki, bu ölkəyə investisiya qoymağa dəyər. Çünki burada bütün tərəflər uduşlu vəziyyətdədir və tam təhlükəsizlik təmin edilib. Və təsadüfi deyilir ki, son 15 il ərzində Azərbaycan iqtisadiyyatına 250 milyard dollardan çox investisiya qoyulub ki, bunun da təxminən yarısı xarici investisiyadır. Və xarici şirkətlər görürlər ki, Azərbaycanın təxminən 15 il qabaq valyuta ehtiyatları cəmisi 1,8 milyard dollar idi. Bugünlər gəlib 45 milyard dollara satıb. Müqayisə edirlər ki, bu ölkə inkişafda olan ölkədir. Görürlər ki, bu ölkədə, Azərbaycanda xarici borc hansı səviyyədədir xarici borc? Baxırlar ki, ümumi daxili məhsulun cəmisi 19% təşkil edir. Həm də görürlər ki, Azərbaycan dövlət başçısı hədəf seçib ki, 19%-i 10% endirmək istəyir. Deməli, imkanlar var, potensial var, gücü var və deməli, bu ölkə investisiya qoymağa dəyər. Ən başlıcası bu ölkə sabit ölkədir, təhlükəsiz ölkədir, inkişafda olan ölkədir və bu sabitliyin əsasında Azərbaycan xalqı ilə hakimiyyətin birliyi dayanır və Azərbaycan xalqının prezidentini müdafiə etməsi dayanır və prezidentin də heç bir beynəlxalq siyasi dairənin diktəsi ilə deyil, məsələn, öz xalqının mənafiyyəni ilə gələn bir siyasi həyata keçirməsi reallığı dayanır. O bütün bunların hamısı nəhəng iri korporasiya rəhbərləri və onların analitik qrupları, onların komandası təhlil edir, analiz edir və bu qənaətə gəlirlər ki, bu ölkəyə investisiya qoymağa dəyər. İlham Əliyev, təşəkkür edirik. Minnətdarıq, dəyərli vaxtınızda nail gəldiniz. Sağ olun, dəvətinizə görə. Təşəkkür edirik bir daha. Hörmətli tamaşaçılar, siz 2 saylı internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Nəzəriniz siyasi baxışda olsun. Yenidən görüşəcəyik.